Hər vaxtınız xeyir olsun. Dəyərli izləyicilərim, dəyərli xalqım, xoş gördük sizləri yeni videomuzdan. Hal-hazırda 8 saat yarımın içində möhtəşəm bir villanı sizlər üçün təqdim eləməyə gəlmişəm. Şuvalanda hələ belə bir ev olmayıb. Səmimi deyirəm. Gəlin başlayaq. Görürsünüz, 2 dənə qapısı var. Bir balaca qapı, bir böyük qapı. Alman kim salıb bura? Qəşəng də. Əla. Hal-hazırda bax giriş tərəfini görürsünüz. Bu arada maşın saxlaya biləcəyimiz bir 50 maşınlıq yeri var. Yəni o fikrimiz olmayacaq. Bəzən müştərilərimiz gəlir, öz komfortundan əvvəl maşının komfortunu düşünürlər. Yəni bu tam sizin üçündür, sizə uyğundur. Burada da əyləşə bilərsiniz. Giriş tərəfinin qarşısıdır. Rahatlıqla stol qoyulub, bunu lap böyük stola da dəyişə bilərsiniz. Rahatlıqla əyləşin, yeyin için. Tavanın hündürlüyü 6 metr hündürlüyündədir. Gəl həyətlə başlayaq, həyəti tam yekunlaşdıraq, sonra keçək evin içinə. Bu arada mən bu qapını bağlayacağam. Sən oraları çək, mən də gələrəm. Gəzi sən özün üçün. Qəşəngdir. Maraqlı bir həyətdir, maraqlı bir dizayndır. Qapını bağlaya bilmirdim, hə? Gəl. 45 kvadratlıq söhbətgahı. İsti döşəməli, yayda da, qışda da rahatlıqla əyləşin. Stol hazır. Televizor hazır. Mətbəx mebeli hazırdır. Burada da evin. Həyətin ümumi sanitar qovşağıdır. Burada da mənim ən sevdiyim olan yer manqalımız. Ən sevdiyim yer buradır. Yaşıllıq kifayət qədər çoxdur. Evi bəyəndim. Bəyəndim demişkən zəhmət olmasa, siz orada bir dənə bəyəndim düyməsinə toxunun. Ev almasanız da heç olmayan kanalımıza dəstək olun. Abunə olmayanlar da zəhmət olmasa abunə olsunlar. 8 metr uzunluğunda, 4 metr enində belə bir gözəl hovuzu var. 1.60 dərinliyində daşma tiplidir bu arada. Su ambarı var, 10 tonluq evin. Gəl buradan keçək, arxa tərəfinə keçmək istəyirəm evin. Boya, daş. Evin arxa tərəfi də tam səliqəli işlənilib. Söz yox, maşallah. Görürsünüz, mətbəxin pəncərəsi nə boydadır. Evin kombisi buradadır. Tanış ola bilərsiniz. Keçirik. Yataq otağının pəncərəsidir bu. Kamera sistemi hazırdır. Kameraları çəkilib. Sənədləri tam qaydasındadır. İpotekaya yararlıdır. Almaq istəyənlər müraciət eləyə bilər. Mənim mikrofonum elə bir silkələnir. Burada da yaşıllığı var kifayət qədər. Əla. Gəldik yenidən evin qarşı tərəfinə. Keçək evə baxaq. Mən də sizlərlə bərabər ilk dəfədir bu evdə oluram. Sizlərlə bərabər gidəcəm evə. Ya Allah. Ayaqqabımı çıxardacağım, çünki evi sahibi dedi ki, Rüfət, inan ki, səndən bir yarım saat qabaq təmizlətdirmişəm. Gəl, maşallah, maşallah. 55 kvadratlıq bir zalı var, buradan hovuz görüntüsü var, çıxışı var, bu tərəfdən də çıxışı var. Mən çox bunun detallarına girmirəm, çünki videomuz çox uzanır, istəmirəm ki, sıxılasız. Gəl, mətbəximiz. Ürək açan bir mətbəxi var. Bu arada tavanın hündürlüyü 4 metrdir. Gördüyünüz kimi bütün aksesuarlar qoyulub. Hətta burada bir soyuducu da var. Kameramız gəlsə görəcək. Burada da soyuducu tam hazır. Təbii ki, indi çatmayan şeylər var. Onu da inşallah hər kim alacaqsa özü ilə gətirər. Burada belə bir qardrobu var.
keçirik yataq otaqlarına. Birinci yataq otağı burada əşyalıdır. Buradan da pəncərəsini sizlər üçün göstərmək istəyirəm. Kifayət qədər belə bir hündürlüyü olan pəncərəsi 20 kvadratlıq bir yataq otağı. Gəlirik, evin ümumi sanitar qovşağı girən kimi güzgüdür. Burada da 25 kvadratlıq bir yataq otağı və özünün sanitar qovşağı var. Qəşəngdir amma. Xoşuma gəldi. Kameranı belə bəyənəndir. Demək, gəlirik bura. Burada da bir dənə yataq otağı var. Burada da güzgülü belə bir qapı qoyublar. Qapıdan dolab. Yalnız dolabdır. Bu arada bu yataq otağı da 25 kvadrat metrdir. Məncə kifayət qədər genişdir. Və sonuncu yataq otağı yenə də özünün sanitar qovşağı. Mən də o sanitar qovşağına baxmaq istəyirəm. Məncə maraqlıdır. Maraqlı bir sanitar qovşağı var. Hə, rəng tonları qəşəngdir. Xeyirli olsun, gəl gedək həyətdə sağollaşıq. Dəyərli izləyicilərimiz, gəldik bir videomuzun daha sonuna. Yenidən qeyd edeyim ki, 8 sotun içində, 8 sot yarımın içində 250 kvadratlıq, bax bu gördüyünüz möhtəşəm evi sizlər üçün təqdim elədik. Allah sizlərə bundan daha yaxşı, daha gözəl evlər nəsib eləsin. Gəlirik ən vacib məsələyə qiymət. 640 min manat start qiymət deyilir. Təbii ki, hər zaman dediyim kimi, real alıcılarımıza endirim olunacaq. Sağ olun, özünüzdən müğayyət olun. Hələlik.